Beləliklə yoldaşlar devam edirik. Deməli en son üç bucaq qaydasından danışmışdıq. Üç bucaq qaydasında bir şey vurğulamaq istəyirəm ki, biz dedik bir-birini izləyənlərin cəmi onları izləməyənə bərabərdir. Əgər belə bir fikir yarana bilər. Bəs əgər vektorların üçü də bir-birini izləyərsə necə olar? Yəni üçü də bir-birinin ardınca getmiş olarsa, oxlar o şəkildə qoyularsa. İndi misal üçün mən bunun üzərində göstərirəm. Oxun biri həm burada, həm burada, biri də burada olarsa, yəni C-də bu şəkildə olarsa necə olar? Onda bir qaydamız belə yox. Qaydamız belə olar. Bunların üçünün də cəmi bərabər sıfır alınar. Səbəb odur ki, A bu zaman A vektoru ilə B vektorunun cəmi bərabər mənfi C vektoru olduğu üçün, çünki əgər C vektorunun oxu bu sağ istiqamətdə olanda, əvvəlki istiqamətdə olanda A plus B vektoru C vektoruna bərabər olurdusa, o əks istiqamətdə olanda onda əksinə bərabər olacaq. Və C vektoru ilə də mənfi C vektorunu toplayanda biz alırıq sıfır nəticəni. Bundan başqa digər ikinci nümunəyə aid də misal göstərmək istəyirəm. Hansı ki burada demişdik A-nın, B-nin, C-nin, D-nin, Y-nin cəmi də deməli daha doğrusu D-nin cəmi də Y-yə bərabərdir. Bunun üçün də yenə topluda səhifə 207-də 70-ci misalı nümunə göstərə bilərik. Yazaq 70 səhifə 207-də test toplusu. Deməli bizə verib koordinat sistemində həmin şəkli. Başlanğıc A-dır. Bu B-dir, C-dir. Bu da D-dir. Deyir ki bizə M bərabərdir AB. Çıx CB. Baxın BC demir, CB deyir. Çıx DC. Olarsa, deməli M vektorunun uzunluğunu tapın deyir. Və burada da məlumat verib ki, hər bir dama bir ilə işarə olunur. Özü məlumat verib bu haqda. Yəni ona əsasən biz həll eləyəcəyik. Deməli bizə lazımdır M vektorunun uzunluğu istəyirdi. Belə bir şeydir. Buradan A M vektorunu düzəldək. A, B. Üstə gəl B, C yaza bilərik də biz. Çünki çıx C, B idisə, C, B ilə B, C bir-birinin əksi olduğuna görə biz onun əvəzinə plus B, C yaza bilərik, plus C, D yaza bilərik. İndi artıq işimiz asan oldu. Çünki biz gördük ki, bir-birini izləyənlərin cəmi alındı. Bir-birini izləyənlərin cəmi birbaşa AD vektorunu verdiyi üçün, deməli bizim elə axtardığımız bu M vektoru AD vektorudur. Onda biz AD vektorunun koordinatlarını tapsaq, işimizi rahat həll edə bilərik. İndi mən burada damalara uyğun tam çəkmədim qrafiki, siz testin öz üzərində baxarsınız. Burada damaları sayanda, yəni əsl test toplusunda verilən halı ilə damaları sayanda görürük ki, bura uyğun gəlir 9 koordinatı. D-nin deməli apsisini tapdıq, bir də ordinatını tapaq. Burada uyğun gəlir 4. Yenə deyirəm topludakı halı ilə. İndi burada mən hamısını yerləşdirə bilmədim. Deməli, başlanğıc nöqtəyə də baxsaq, yenə burası mən topludakı kimi göstərmədim. Bir biraz aşağıdadır. Bura 2 uyğun gəlir. Bura isə 1 uyğun gəlir. Bu da A-nın koordinat komponentləri. Deməli, A nöqtəsinin koordinatları oldu 1 ilə 2. D nöqtəsinin koordinatları oldu 9 ilə 4. Bizə də deyir ki, M vektorunun uzunluğunu tapın. Yəni, bir növ AD vektorunun uzunluğunu tapın. AD vektorunun uzunluğu deyəndə yenə son çıx başlanğıc prinsipinə əsaslanaraq və yaxud da iki nöqtə arasındakı məsafə ilə deyə bilərsiniz. Yəni, hansı sizə rahat gəlirsə. AD vektorunun komponentləri olmuş olur 9 çıx 1, 8, 4 çıx 2, 2 və N vektorunun da uzunluğunu tapanda 8-in kvadratı plus 2-nin kvadratı yazıb kök altında 68 alarıq.
və yaxud da yenə deyirəm 2 nöqtə arasındakı məsafə düsturuna əsaslanaraq da həll eləyə bilərdiniz. Heç bir yanlış yox olmazdı. Növbəti olaraq keçmək istəyirəm paralelogram qaydasına. İsə burada göründüyü kimi A vektoru ilə B vektorunun cəmi bizə verir paralelogramın diaqonalı. Bu necə alınır? Burada B vektorunu bura paralel köçürməklə, A vektorunu da həmçinin A vektorunu da bura paralel köçürməklə paralelogram şəkli alınır. Deməli, onda paralelograma əsaslansaq, deyirik ki, tərəflərin cəmi bizə verir diaqonalı. Yəni, lor dildə elə yadda saxlamağa çalışsaq. Buna aid də test toplusunda elə qeyri-adi misal yoxdur. Lakin paralelogram üzərində adətən üç bıcağın qaydası tətbiq olunan misallar var. Onu da əvvəlki dərsin, yəni əvvəlki nümunələrdə misal göstərdik. Amma yenə də təqribən biraz fərqli üsul olduğu üçün səhifə 205-də 53-cü misalı nümunə göstərmək istəyirəm. Deməli, test toplusundan. Səhifə 205-də 53. Aha, deməli, bizə yenə paralelogram verilib. Paralelogram olmağına siz inanın, şəkil oxşamasa da. Deməli, dəpə nöqtəsinin koordinatları ABCD-dir. Burada hər hansı M nöqtəsi verilib və onun bölünmə, deməli, necə bölündüyü də göstərilib. Misalda indi yazacaq. Deyir ki, BM-in MC-yə nisbəti 3-ün 1-ə kimidir. Onda mən bura 3x, bura x yaza bilərəm. AD-yə A verib, AB-yə B verib. Deməli, yoldaşlar, biz buradan görürük ki, A vektoru 3x plus x-ə bərabərdir. Çünki paralelogram qarşı tərəfləri bərabərdir. Ona görə AD ilə BC bərabər olduğu üçün A vektoru bərabər olur 4x-ə. Burada mən rahat tapa bilirəm ki, x də bərabərdir A vektoru böl 4-ə. Bu qalsın bu şəkildə. Bizə deyir ki, DM vektorunu ifadə edin. DM vektorunu ifadə etmək üçün D ilə M-i birləşdirirəm. DM dediyi üçün ox M-dədir. Burada görünür. M-in üzərində olduğu üçün ox M-dədir. Buradan AB vektorunu paralel köçürürəm bura, yoldaşlar. Olduğu kimi paralel. Ox yuxarıda və eyni ilə burada olur B vektoru. Həmçinin burada AD vektorunu burada da yuxarıda fərqli rənglə göstərək, burada da yuxarıda eyni qayda ilə köçürsək, deməli onda MC vektorunda ox C-dədir. Buna əsasən, AD-yə əsasən, AD-də olduğu kimi. Onda x-i biz tapmışdıq nədir? Bizdən MD-ni soruşur. Baxıram ki, burada bir-birini izləyənlər DM-dən MC-dir. Bərabərdir B-yə. Deməli, DM gedir MC-nin arxasıca izləyir. Bərabər alınır D DC vektoru. Onda biz deyirik ki, DM-in nə olduğunu bilmirik, onsuz da DM axtarırıq. DM bərabərdir. DC-miz B idi, çıxılsın. MC-miz X idi, X-in də yerinə biz yazırıq. B çıxılsın, A böl 4. Çünki X-i biz ifadə eləmişdik, amma bizdən cavabı A-la ifadə olmuş şəkildə istəyir. Deməli, 53-cü sualın da izahını bu şəkildə verə bilərik. Davam edirik vektorların digər xassələrinə. Vektorun ədədə vurulması haqqında danışdıq bayaq, sabit ədədə vurulması. Misal üçün, 5-ə vurulursa, x də 5-ə vurulur, y də 5-ə vurulur, bölünürsə, hər biri bölünür və s. şəklində. Deməli, vektorlardan skalyar vektorların hasili haqqında danışaq. Vektorların hasilinə skalyar hasil deyilir, yoldaşlar. Çünki vektorların hasilini hesablayan zaman biz sadəcə konkret olaraq ədəd alırıq. Vektorları toplayan zaman biz onu koordinatları ilə saxlayırıq. Tutaq ki, iki vektoru toplayırıqsa, birinin x-inə digər x-ini toplayıb, nöqtə virgül yazıb,
y-lərini toplayıb yazırıq və yaxud da çıxanda çıxıb yazırıq. Amma skalyar hasildə, yəni hasildə isə, iki vektorun hasilində isə, deməli, koordinatlar bir-birinə vurulur, üstəgəl, yəni x-lər vurulur, toplanır y-lərin hasiliyinə. Beləliklə, biz nəticədə konkret sabit bir ədəd almış oluruq deyə, ona görə vektorların hasilinə skalyar hasil deyilir. Yəni, daha burada hücə koordinatlar qalmır, nəticə alınır, cavab alınır. İki vektor, əgər müstəvidə verilmiş vektorlardırsa, onların skalyar hasilini tapanda, burada göstərilib, skalyar hasilini tapanda iki koordinat iki ölçülüdür deyə x-lər vurulur, toplanır y-lərin hasilinə. Yox, əgər vektorlar üç ölçülü fəzada verilsəydi, onda əgər A vektoru da B vektoru da fəzada verilmiş olsaydı, fəzada veriləndə biz bilirik ki, x, y, z ilə ifadə olunur. Ona görə A vektorunu B vektoruna vuranda deyirik ki, x1 ilə x2 vurulur, toplanır. Y1 ilə y2 vurulub, toplanır. Z1 ilə z2 şəklində hesablanır. Bundan başqa, iki vektor arasındakı bucaqdan danışsaq. İki vektor arasındakı bucağı hesablayanda, əvvəla yoldaşlar, iki vektor arasındakı bucaq 180 dərəcədən kiçik olmalıdır. 180 dərəcədən kiçik bərabər götürülür. Yəni, belə qəbul olunur. Bunu yadda saxlayaq. Hansı ki, bizdən testdə soruşanda iki vektor arasındakı bucağı tapın. Deyirik ki, alfa bucağı, iki vektor arasındakı alfa bucağı 0 dərəcə ilə 180 dərəcə arasında olmalıdır şəklində ifadə edirik. İndi davam edək. Burada iki vektor arasındakı bucağın hesablanma qaydası var. İki vektor arasındakı bucağı hesablayarkən, biz onların skalyar hasilini uzunluqlarının hasilinə bölməklə kosinus alfa bərabərdir. A vurulsun B skalyar hasil bölünsün onların ayrı-ayrı uzunluqlarının hasili. Əlbəttə A vurulsun B ilə modula vurulsun modul B tamamilə fərqli şeylərdir. Onlar qəti şəkildə bir-biri ilə ixtisar gedə bilməz. Nəticə etibarilə tutaq ki, AB hasilini elə bir ədəd alarıq ki, modul A ilə modul B-nin hasili ilə ixtisar gedər nəticədə, o başqa. Amma ümumi halda A-lar, B-lər burada ixtisar gedə bilməz. Həmin düsturumuzu burada açıq, gözəl şəkildə veriblər onsuz da. Biz də təkrar yazmış olduq. Deməli, burada bir şey vurgulamaq istəyirəm. Deməli, biz skalyar hasildən danışdıq. Skalyar hasildə vurgulamalıyıq ki, əgər iki vektor bir-birinə perpendikulyar olarsa, skalyar hasil sıfıra bərabərdir. Onu burada qayda kimi verib. Vektorlar, perpendikulyar vektorlar verib skalyar hasil bərabər sıfır. Yəni, x-lərin hasili üstəgəl y-lərin hasili bərabər sıfır olarsa, bu o deməkdir ki, A vektoru ilə B vektoru bir-birinə perpendikulyardır. İki vektor bir-birinə perpendikulyardır. Və ya iki vektor bir-birinə perpendikulyardırsa, skalyar hasili sıfırdır. Bunu həmişə rahat şəkildə deyə bilirik. Və skalyar hasilin sıfır olması, yoldaşlar, oradan qaynaqlanır ki, biz perpendikulyar sözünün mənası bilirik ki, iki düz xətt, kəsişən düz xətt arasındakı bucaq 90 dərəcə olmalıdır. Əgər iki kəsişən düz xətt arasındakı bucaq 90 dərəcədirsə, deməli, kosinus 90 dərəcədə 0 eləyir. Və kosinus 90 dərəcədə kosinus 90 dərəcədə 0 olduğu üçün mütləqdir ki, kəsrin sürəti 0 olmalıdır. Məxrəc 0 ola bilməz. Ona görə də buradan sürət, yəni skalyar hasil bərabər kosinus 90 dərəcənin qiymətinə görə 0 olmuş olur vektorlar perpendikulyar olduqda. Əlavə olaraq davam edək. Deməli, necə tapılması da burada izahlı şəkildə yəni açıqlaması da verilib. Skalyar hasilin açıqlaması aşağıda da uzunluqlarının deməli düsturu verilib. Əlavə mən bir şey vurgulamaq istəyirəm yoldaşlar. Fikir versəz burada göstərilib. Deməli, istənilən vektorda verilmiş vektorun kvadratı elə onun modulunun kvadratına bərabərdir. Lakin bu qəti şəkildə A
beraber vektor a beraber modul a demek deyil. Qəti şəkildə bunun üzərindən xətt çəkirik. Bu demək deyil. Amma onların kvadratı, yəni vektorun özünün kvadratı ilə modulunun kvadratını bərabər götürə bilərik. Hansı ki test toplusunda bir çox misallar var ki, biraz daha diqqət tələb eləyən, biraz daha düşündürücü olan misallar var ki, buna əsasən həll olunur. İki vektor arasındakı bucağa əsasən nümunə göstərmək istəyirəm test toplusundan. Da səhifə 208-də 17-ci misalı misal göstərək. Verib ki bizə A-nın komponentləri 2-dir, 0-dır, mənfi 2-dir. B-nin komponentləri isə 0,5-dir, mənfi 1-dir, mənfi 1-dir. Deyir ki, bu vektorlar arasındakı bucağı tapın. Deyir ki, kosinus alfa bərabərdir. Skalar hasilimiz, yəni x-lər vurulacaq, üstə gəl y-lər vurulacaq, üstə gəl z-lər vurulacaq. Bu üç ölçülü koordinat sistemində verilib. Həmçinin aşağıda yenə x, deməli A-nın birinci koordinatlarının kvadratları cəmi vurulsun əlavə B-nin koordinatlarının kvadratları cəmi. Beləliklə biz almış olduq ki, kosinus alfa bərabərdir. Sürəti hesablasaq, deməli 1 üstə gəl 2. Orta 0 elədiyi üçün aşağıda da 8 vurulsun. Burada da alırıq 2 tam %25. 3 bölünsün. Bunu 2 kök 2. Bunu da 1 tam 10'da 5 yazsaq. Bu 1 tam 10'da 5 vur 2 3 elədiyi üçün bu 3 ilə gedər. 1 böl kök 2 də biz bilirik ki, kök 2 böl 2 də yaza bilərik. Alfa bərabərdir. Kosinus alfa pi böl 4 də alır. Və yaxud da 45 dərəcədə alır. Cavab da hansı veriləcəksə əlbəttə onu götürəcək. Başqa bir maraqlı misala baxmaq istəyirəm həmin səhifədə 208-də 25-ci sual. Deyir ki bizə modul A bərabərdir modul B-yə. Olarsa, yəni iki vektorun uzunluqları bərabərdir və vektorlar bir-birinə perpendikulyardır və biz bu şərtləri oxuduqca artıq ağlımızda müəyyən şeylər formalaşır. Deyir ki A plus 2B və 2A plus B vektorlarının, yoldaşlar, mən hər dəfə hərflərin üzərində ox qoymuram, amma yəni mənasını bilirik də, elə olmalıdır. Sadəcə indi yazı zamanı tələsik olduğu üçün ox işarələri hər dəfə qoymuram. Vektorlar arasındakı bucağın kosinusunu tapın deyir. Bu vektorlar A plus 2B ilə 2A plus B. Deməli, deyirik ki, kosinus alfa bərabər olmalıdır. Bunların hasili əlbəttə. Skalyar hasili. Bu şəkildə məxrəcdə də uzunluqları, yəni A plus 2B-nin kvadratı, 2A plus B-nin kvadratı bərabərdir. Yuxarıda vurub atsaq, görürük ki, alınar 3A kvadratı, üstə gəl 4AB ilə AB-ni toplasaq 5AB eləyər, birbaşa yazıram. Bir də plus 2B-nin kvadratı. Məxrəcdə də həmçinin, deməli, alarıq ki, A kvadratı plus 4AB plus 4B kvadratı və 4A kvadratı plus 4AB plus B kvadratı. Vektorlar perpendikulyar olduğu üçün biz skalyar hasillərin yerinə, yəni buradakı 5AB, 4AB, 4AB bunları silib hamısının yerinə 0 yaza bilirik. Və şərtimizdə də əlavə olaraq, şərtimizdə də modul A bərabər modul B verdiyi üçün onların elə kvadratları da özləri də bərabərdir. Onda mən yuxarı birbaşa 5A kvadratı yaza bilərəm. Yəni 2B kvadratın əvəzinə 2A kvadratı yazdım. Aşağıda da kökdə 5
a kvadratı. Yine kökdə 5 a kvadratı. Dediyim kimi bütün hərflərin yerinə biz yazdıq. Yəni daha doğrusu B-lərin yerinə yazdıq A-ları. Modul A bərabər modul B verdiyi üçün. Beləliklə, biz almış olduq ki, 25-ci sualda almış olduq ki, 5A kvadratı bölünsün 5A kvadratı. Bərabər 1. Üzr istəyirəm yoldaşlar, burada hasil zamanı yanlışa yol vermişəm. 3A kvadratı deyil, 2A kvadratı olmalıdır. Ən birinci vurub açanda ona görə nəticə doğru alınmadı. Sürətdə 4A kvadratı yox, 5A kvadratı yox, 4A kvadratı alınır. Ona görə də nəticəmiz alınır. A kvadratları gedir, 4 bölünsün 5. Deməli, verilmiş bu vektorların koordinatları 2A, A plus 2B ilə 2A plus B vektoru arasındakı bucağın kosinusun tapdıq 4 bölünsün 5. Bu şəkildə də verib. Əgər bucağı soruşsaydı, deyərdi ki, alfa bərabərdir, arc kosinus 5-də 4. Amma elə bucağın kosinusunu soruşduğuna görə 5-də 4 kimi də saxlayırıq. Davam edirik yoldaşlar. Deməli, iki vektor arasındakı bucaqlardan müəyyən qədər danışdıq. Yenə testlər üzərində əlbəttə işlədikcə daha aydın olacaq. Keçək vektorların paralelliyi haqqında. Vektorların paralelliyi nə deməkdir? Paralel vektorlar adətən kollinear vektorlar adlandırılır. Yəni, paralel sözü ilə yanaşı kollinear sözü də işlənir. Kollinear vektorlar. Kollinear vektorlar nə deməkdir? Uyğun vektorlar, uyğun daha doğrusu koordinatların nisbətləri bərabər olmalıdır. Yəni, A-nın X-i ilə B-nin X-inin nisbəti A-nın Y-i ilə B-nin Y-in nisbətinə bərabər olmalıdır. Hətta burada belə bir şey deyim ki, kiçik misal kimi, əgər A 2 ilə 3 olarsa yoldaşlar, B-nin koordinatların verməzsə, komponentlərin verməzsə, biz B-yə 2K, 3K deyə bilərik rahat şəkildə. Əgər A vektoru ilə B vektorunun, yenə deyirəm, A vektoru B vektoruna paraleldirsə, onların uyğun koordinatları nisbəti eyni olmalıdır. Ona görə də uyğun kəmiyyətlərlə, yəni mütənasib kəmiyyətlə göstərmək olar, bu şəkildə göstərmək olar. Hətta bu şəkildə misalı daha da sadə eləmiş olur. Burada diqqət edin, əgər bunların nisbəti müsbət alınarsa, koordinatların nisbəti müsbət alınarsa, deməli vektorlarımız eyni istiqamətlidir. Yox, əgər nisbət mənfi alınarsa, onda vektorlar əks istiqamətli olmuş olar. Topluda buna aid nümunələr var. Deməli, yenə deyirik, eyni istiqamətli, əks istiqamətli olmasını hardan bilirik? Mütləq paralel olmalıdır. Çünki paralel olmasa müəyyən nöqtədən sonra onların istiqaməti dəyişəcək. Mütləq paralel olmalıdır və paralelliklə yanaşı uyğun koordinatların nisbəti eyni işarəli olmalıdır. Deməli, nisbət müsbətdirsə eyni istiqamətlidir, nisbət mənfidirsə əks istiqamətlidir. Buna aid səhifə 204-də 26-cı nümunəni misal göstərmək olar. Deməli, 26-cı nümunədə deyir ki, səhifə 204. Deyir ki, A verilib, deməli A, B, C, D, M vektorlar verilib. Deyir ki, bu vektorlardan eyni istiqamətləri seçin. Burada yoldaşlar, biz seçirik A vektoru 6, 8 ilə eyni istiqamətli dediyi üçün nisbətləri eyni olmalıdır. M vektorunu seçirəm 3, 4. Çünki 6 ilə 3-ün nisbəti elə 8 ilə 4-ün nisbətidir və də bu böyükdür 0-dan. Yəni, müsbət nəticə verir. Başqa, həmin misalımızda başqa elə bir vektor yoxdur ki, onları qruplaşdırsaq bizə eyni istiqamətli vektorları verəcək deyə. Elə bir vektor yoxdur. Ona görə oldu A və M. 27-ci sualda isə elə növbəti həmin səhifədə bu səfər əks istiqamətliləri soruşur. Əks istiqamətləri tapanda,
Biz bilməliyik ki, mütləq paralel olmalıdır, yəni nisbətləri eyni olmalıdır, lakin nisbətləri mənfi olmalıdır, yəni k mənfi olmalıdır mütənasibliyə əmsalı. Ona görə də biz seçirik A 4 ilə 6 olan komponentləri 4-6 və B mənfi 8, mənfi 12 olan. Çünki baxıram ki, 4 bölünsün mənfi 8, 6 bölünsün mənfi 12, nisbətləri mənfi 2-də 1-dir və bu 0-dan kiçikdir. Biri budur. Bir də B və M vektorları. B və M vektorları. B, onsuz da bilirdik, mənfi 8, mənfi 12-dir. M vektorunu da verib, müsbət 2 ilə müsbət 3. Yenə baxıram ki, mənfi 8 bölünsün 2, bərabərdir mənfi 12 bölünsün 3 bizə verir mənfi 4-ü. O da 0-dan kiçikdir. Deməli, bu əks istiqamətli vektorlardır.